Azərbaycan əskərlərinə qarşı döyüşən erməni hərbiçilərinin vaxt itirmədən silahı yerə qoyması və təslim olması məsləhətlidir. Bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytinant Anar Eyvazov bugünün yekununda keçirilən brifingdə deyib. Müdafiə Nazirliyinin yaydığı digər bir məlumata görə isə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Sünik-Zəngilan istiqamətində hücum etməyə çalışıb. Ordumuz tərəfindən hücumun qarşısı alınıb, düşmən tərəfi çoxlu sayda itki verib, sağ qalanlar isə əsir götürülüb.